Ölkədə taxıl biçini yekun mərhələyə qədəm qoyub. Aran rayonlarında biçin tam başa çatmaq üzrədir. Artıq dağətəyi və dağlıq ərazilərdə biçinə start verilib. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə artıq ölkə üzrə taxıl sahələrinin 75% biçilib. Biçinin sürətlə yekunlaşmasında prosesin mütəşəkkil təşkili və hava şəraiti mühüm rol oynayıb. Göygöl rayonunda adətən biçim prosesinə, arpa biçiminə təxminən iyul ayının birinci 10 günlüyündən sonra başlayırdı. Amma hava şəraitinin uyğun olması səbəbiylə artıq arpanın tez yetişməsi səbəbiylə Göygöl rayonunda yüksək dağlıq ərazilərdə, dağ kəndlərində də biçim prosesinə start verilibdir. Məhsulları çox yüksəkdir. Bu il yağıntıların çox olması, normal qaydada mövsüm normalarına uyğun olması səbəbiylə arpa tez yetişib, normal yetişibdir. Göygöl rayonunun düzənlik hissəsində biçin tam başa çatıb. Hazırda rayona dislokasiya olunmuş kombaynlar yüksək dağlıq ərazilərdə biçin aparırlar. Yağıntıların mövsüm normasına uyğun olması dəmbi əkinlərdə məhsuldarlığa müsbət təsir edib. Fermer İftixar Hüseynov deyir ki, bu il dağlıq ərazilərdə arpa biçini zamanı 30-35 sentner məhsul götürüblər. Bizdə artıq taxıl, arpa biçininə başlanılıbdır. Biçin normal gedir, kombaynlarımız, texnikalarımız var, yaxşıdır. Məhsuldarlıq hektara 35-40 sentnerdir. Bu il həm şəkillərdən fərqli olaraq bu il məhsuldarlıq çox yaxşıdır, yüksəkdir. Kənd Təsərrüfatı Nazirliyindən verilən məlumata görə, iyulun 1-nədək 744 min hektar sahədə biçin aparılıb. Sahələrdən 2 milyon 400 min ton məhsul yığılıb. Hazırda taxıl üzrə orta məhsuldarlıq 32,2 sentner təşkil edir. Biçin prosesinə 1681 kombayn cəlb olunub.